Salam Muradəxan xanım. Bu Aydın NTK Aydın məni məhkəməyə verib ki, guya onu NTK sədri vəzifəsindən mən qanunsuz olaraq uzaqlaşdırmışam. İndi məhkəmədən tələb eləyir ki, onu NTK sədrliyinə bərpa eləsin. E, sabah məhkəmədə artıq Fəxrəddin bəy məni təmsil edəcək məhkəmədə onun üçün sənədlər hazırlamaq lazımdır ə ilk növbədə bu sənəd olmalıdı, rəyəsə təhətinin protokolu, hansı ki bunun deməli partiyadan çıxarılması ilə əlaqədar olaraq olan protokoldan çıxarış. Mən yalnız həmin qərarın əsasında məhkəməyə sənədlərin müvafiq qaydada hazırlanması, protokolun, protokoldan çıxarışın məhkəməyə təqdim olunmaq üçün hazırlanması haqqında deməli müəyyən tövsiyəmi bildirmişəm. bəzi detalları Məhəmməd Məcidli daha yaxşı bilirdi. Ondan deməli öyrənə bilərsiz. Saqif bəy də mən özüm də şəhərdən işin tərsliyindən kənardayam. Deməli Saqif də bilir. Ə, i̇ndi o protokolun özünü də hazırlamaq lazım olacaq. O tarixləri Saqif və Məhəmmədlə dəqiqləşdirə bilərsiniz. Burada heç bir qanun pozuntusuna davalla söhbət getmir. İndi hələlik lazım olan o çıxarışdır. Rəyəssət heyətinin deməli ə, İctisasının protokolundan çıxarış. E, Aydın Kərimovdur da, səhv eləmirəm sizə. Aydın Kərimovun AXCP sıralarından xaric edilməsi haqqında AXCP rəyət heyətinin filan tarixli iclasının protokolundan çıxarış o çıxarış qaydasını bilirsiniz çıxarışı hazırlayırsınız. E, deməli imzanı da Nuraddin müəllimdən özünüz eləyindir. İndi Eldar iştirak eləmir tədbirlərdə və bu işdə uyğun adam deyil. Ona görə iclasın həmin iclasın katib elə özünüz olarsınız və Nuraddin müəllim də məclisin sədri kimi, iclasın sədri kimi təsdiq eləyər bunu. Sabahı bu hazır olsun. Daha doğrusu bu gün olsun ki, sabah Fəxrəddin bəy onu məhkəmədə təqdim eləyə bilsin. Sadəcə nizamnaməyə baxıb onu hazırlamaq lazımdır. Mən ümid edirəm ki, bu işi siz bacararsınız hazırda. Sağ olun. Bizim başqa iclaslarımızın da heç normal protokolları yoxdur. Məsələn, bizim ən axırıncı deməli verdiyimiz qərarlar, ən mühüm qərarımız nə idi? Amma heç hətta o qərarımızın belə bu gün deyə bilərəm ki, nə Milli Şura Koordinasiya mərkəzində, nə rəyəssət heyətində protokolu hazır deyil.